ki, bu işdə kimlərinsə marağı var və qərəzlilik məsələsi var. Ehtiram Sultanov Bakı Ağır Cinayətlər Məhkəməsinin 10 sentyabr 2020-ci il tarixli hökmü ilə 9 il müddətinə həbs edilib. O, cinayət məcəlləsinin 4 maddəsi ilə ittiham edilib. Oktyabrın 29-da Bakı Apellyasiya Məhkəməsinə növbəti məhkəmə prosesi keçirilib, lakin o məhkəməyə gətirilməyib. Ehtiram Sultanovun vəkili Azər Nağıyev deyir ki, iş ədalətli araşdırılmayıb. İşdə ifadə verən şəxslərə qarşı da müəyyən təzyiqlər var. Bizdə birinci hazırlıq iclası olmuşdu və biz orada vəsadət qaldırmışdıq ki, məhkəmə baxışı qismən istintaqla keçsin və iş üzrə zərər çəkmiş şəxslər məhkəməyə dəvət olunub dindirilsin və tərəfimizdən təqdim etdiyimiz bir sıra sənədlər araşdırılsın. Məhkəmə onu qismən təmin elədi ki, təqdim etdiyimiz sənədlər araşdırılacaq, amma zərər çəkənlərin dindirilməsi ilə bağlı məsələ, şahidlərin dindirilməsi ilə bağlı məsələni hələlik baxılmamış saxladı və məhkəmə baxışında buna qiymət verəcəyini bildirdi. Ümumiyyətlə, iş üzrə həm istintaq, həm də Bakı ağır cinayətlərin araşdırılmasından biz razı deyirik. Ona görə ki, əvvəla istintaq dövründə bir neçə dəfə müstəntiq dəyişib, bir neçə dəfə Sultanov Ehtiramın müdafiəçiləri, vəkilləri dəyişiblər və hətta bəzi vəkilləri o bildirir ki, heç görməyibdir onları, yəni müstəntiq tərəfindən dəvət olunsalar da ona təqdim olunmayıblar və lazımı qaydada onun müdafiəsi həyata keçirilməyib. Bundan başqa ona qarşı irəli sürülən ittihamlardan biri Qabazadan əlbir olan şəxs tərəfindən quldurluq cinayətinin törədilməsi olsa da, o bu cinayətdə tək təqsirləndirilir və onunla birlikdə yəni bu cinayəti törətdiyi deyilən şəxs istintaqdan belə görünür ki, qırağdadır. Yəni qırağda qalıb kənar. Belə olan halda ona qarşı məhz Qabazadan əlbir olan bir qrup şəxs tərəfindən quldurluq ittihamı verilməsini biz hesab edirik əsasızdır və bu ittiham üzrə ona bəraət verilməlidir. Digər tərəfdən cinayət üzrə zərər çəkən, həmin epizod üzrə zərər çəkən şəxs də bildirir ki, ona qarşı quldurluğu Sultanov Ehtiram deyil, istintaq tərəfindən adı Elnur kimi qeyd olunan şəxs törədmişdir. Buna görə də hesab edilir ki, həmin epizod üzrə və digər tərəfdən həm də təkrarlıq epizodu da var oradakı, yəni Sultanov Ehtiram güya təkrar quldurluq törədib. Yəni, Elnurla birlikdə quldurluq törətmədiyi üçün artıq onun təkrar quldurluq törətdiyini demək də hüquqi cəhətdən doğru deyil. Ümumiyyətlə, iş üzrə sübutlar kifayət deyil. Zərər çəkmiş şəxslər və şahidlər məhkəmədə tam istintaqdakı verdikləri ifadənin əksinə ifadələr veriblər və Ağır Cinayətlər Məhkəməsi tərəfindən də məhkəmədə verdikləri izahatlar deyil, istintaqa verdiyi izahatlar əsas götürülüb. Halbuki Cinayət Prosessual Məcəllə bunun əksini tələb edir. Yəni, həmin şəxslərin məhkəmədə verdikləri ifadələr əsas götürülməli idi və bunun əsasında da məhkəmə hökm çıxarmalı idi. Bundan başqa bəzi şahidlər hətta bildirdilər ki, onların istintaqdakı imzaları, verdikləri ifadələr onlara məxsus deyil. Həmin ifadələr də imzalar onlara məxsus deyil. Biz bununla bağlı xətşünaslıq ekspertizasının təyin olunması üçün müraciət elədik, lakin məhkəmə bunu da təmin eləmədi və bu məsələdə sübutlar kifayət edilmədən əleyhimizə yozuldu. Halbuki, yəni məhkəmə xətşünaslıq ekspertizası keçilsəydi, iş üzrə həqiqət aşkara çıxardı və bizim də istəyimiz buydu ki, məhkəmə həqiqəti üzə çıxarsın. Bundan başqa, sonda dövlət ittihamçısı tərəfindən istənilən cəza da ümumiyyətlə absurd idi və çox yəni, əməlləri sübuta yetmədiyi halda Sultanov Ehtirama quldurluq ittihamı üzrə elə cəzalar istənilirdi ki, o əməli sübuta yetirilən şəxslərdən daha çox idi. Və eyni zamanda heç bir zərər çəkmiş şəxsin də, yəni istintaq üzrə zərər çəkmiş şəxs kimi tanınan şəxslərin də Sultanov Ehtirama qarşı heç bir şikayəti və tələbləri yox idi və bu da onu göstərirdi ki, onun tərəfindən həmin şəxslərə qarşı quldurluq edilməyib. Yəni, quldurluq edilsəydi, həmin şəxslər öz əmlakların, onlara qarşı törədilən cinayətin əvəzini tələb etməli idilər ki, və belə bir halda yox idi. Bütün bunları nəzərə alanda, yəni zərər çəkmiş şəxslərin şikayətçi olmaması və onların Ehtirama qarşı heç bir tələbləri olmaması Ehtiram Sultanova yüngül cəza təyin edilməsi üçün əsas idi, amma dövlət ittihamçısı ona demək olar ki, maksimum cəza istədi və biz hesab edirik ki, bütün bunlar qanunçuluq prinsipinə, işin ədalətli araşdırılması prinsipinə ziddir və gözləyirik ki, Apellyasiya Məhkəməsi bu məsələləri aradan qaldırır. Həbs olunan şəxsin, yəni bu qədər ağır maddələrin həbs olunması və
dediğimde məhkəmə ədaləti keçməməsi ola bilərmi ki, işin siyasi sifariş və ya təqas bir sifariş olmasına əsas versin? Siyasi sifariş yox, hansısa formada bir təzyiqin ya kimlərinsə indi biz qeyd edirik. Müstəntiqin qərəzləri işə aparması, Elnuru cinayətdən kənarda qoyması. Çünki bir neçə epizodda Elnur adlı şəxsin adı allanır ki, amma o cinayətdən kənarda qalıb. Yəni, bu da hesab edirik ki, kimləri isə cinayətini gizlətmək, örtbasdır eləmək üçün Ehtiram Sultanovu irəli veriblər və məsələ bundan ibarət. Bir də onu əlavə etmək istərdim ki, iş üzrə həm Bakı Ağır Cinayətlər Məhkəməsində araşdırma gedəndə və Apellyasiya Məhkəməsində bir şikayət verəndən sonra bəzi iş üzrə zərər çəkən şəxslər bizə bildirirlər ki, onları məhkəmədə səmimi ifadə verdikləri üçün müstəntiq tərəfindən, sonra Bakı Ağır Cinayətlər Məhkəməsi tərəfindən çağırılıb təhdid olunurlar ki, onların özlərində də qarşı cinayət işi başlana bilər, cinayət təqibindən məruz qala bilərlər. Bax, bütün bunlar da bir daha onu deməyə əsas verir ki, bu işdə kimlərinsə marağı var və qərəzlilik məsələsi var.